Salam dəyərli dostlar. Ənənəmizə uyğun olaraq iyul ayının da astroloji, tarixi, siyasi xronologiyasını diqqətinizə çatdırmaq istəyirəm. Çünki bu informasiya toplusu, məlumatlar toplusu düşünürük ki, hər kəsə vacibdir tariximizi, dünyamızı, baş verən hadisələri bilmək, həmçinin astroloji bucaqları bilmək üçün düşünürük ki, əhəmiyyətli məlumatlardır. Beləliklə başlayaq. Xərçəng bürcünün əhatə etdiyi bu dövr, yəni iyulun 1-dən 22-sinə qədər olan dövr, qızmar yayın başlanmasına təsadüf eləyir. Hələ qədim insanlar bu bürcün gəlişindən ehtiyat edir, özlərini buna hazırlayırdılar. Günəşlə ayın bir-birinə yaxın olduğu bu ərəfə, xeyirlə şərin bir araya gəlməsi və haqqı nahaqdan ayırmağın çətin olması kimi qiymətləndirilirdi. Orta əsrlərdə xərçəngin mövcud olduğu dövrü daha çox qadınlar üçün təhlükəli hesab edirdilər. Astroloqların təbirincə, bu bürcün planeti olan ay mistik məxluqların himayədarı olduğundan qadınları xəstələndirir, onları ailədən təcrid edir, hamilə olanlara isə böyük əziyyət verir. Xərçəng bürcünü əhatə edən dövr insanların bir-birinə qarşı yaranmış soyuqluğu, yəni bu dövrdə insanların bir-birinə qarşı yaranmış soyuqluğu daha kəskin xarakter alır. Hesablamalara görə ən çox insan tələfatı da məhz adını çəkdiyimiz zodiakın əhatə etdiyi günlərə təsadüf edir. Bir tərəfdən siyasi münaqişələr, terror və müharibələr, digər tərəfdən isə qəza və təbii fəlakətlər insanların sayını kəskin sürətdə azaldır. Bu, daha çox xərçəngin 2-3 dekadalarında, yəni 1-22 iyul aralığında müşahidə olunur. Odur ki, gəlin xərçəng bürcünün iyul hissəsinə düşən dövründə baş verən hadisələri izləyək. Çox dünya üçün qlobal hadisələr də olub. Ən birinci, yaranmış bu dövrdə, yəni xərçəng bürcündə yaranmış dövlətlər, iyula düşən xərçəng bürcü ərəfəsində yaranmış dövlətlərin adlarından bəzisini çəkmək istəyirəm. Monqolustan 1921-ci ildə öz müstəqilliyini qazanıb, 1929-cu ildə Vatikan dövləti qurulub, 1960-cı ildə Somali dövləti yaranıb, Ruanda, Əlcəzair və Burundi də 1962-ci ildə, yəni 3 dövlət birdən yeni dövlət dünya xəritəsində bərqərar olub, daha 3 dövlət 1978-ci ildə qurulub, Serbiya, Rumıniya və Çernogoriya. Yəni bu Avropada, Balkanlara yaxın, Balkanlarda olan dövlətlərdir. Və digər hadisələri ardıcıl izləyək. 1798-ci ildən Napoleon Misiri işğal eləyib, Almaniya milli futbol komandası Rusiya milli futbol komandasını 16-0 hesabı ilə məğlub edib. Bu dünyada sensasiya olan bir hadisədir. 1912-ci ildə olub. O vaxt Almaniya futbolu təbii ki, Rusiya futbolundan daha inkişaf eləmişdi. Statistik bir şey də deyim ki, ilk rəngli televizor, bəzən mübahisə gedir, Viktorinalara düşür, məktəblərdə, digər yerlərdə. İlk rəngli televiziya yayımı Kanadanın Toronto şəhərindən başlayıb 1966-cı ildə. Bilməyənlər üçün deyim ki, Azərbaycanda ilk televiziya verilişləri 1956-cı ildən yayılmağa başlayıb. Yəni, bir 10 il sonra artıq rəngli televiziya Kanadadan translyasiya olunmağa, yayılmağa başlayıb. Sonra NATO-ya qarşı Varşava müqaviləsi var idi, bildiyiniz kimi iki bir-birinə qarşı olan qüvvələr 1991-ci ildə SSR-nin süqutundan sonra, daha doğrusu süqutu ərəfəsində, çünki süqutu oktyabrda olmuşdu, süqutundan sonra Praqada Varşava müqaviləsi dayandırıldı, indi bu dəqiqə ancaq NATO qalıb. İngiltərə Hong Kongu Çin Xalq Respublikasına verib, bu uzun zaman deyil, 1997-ci ildə. Çünki Çindən aralı qalmışdı uzun illər, əsrlər. Azərbaycan polisi yaradılıb Rəsulzadə hökuməti dövründə 1918-ci ildə, yəni polis günü 2 iyul polis günündə qeyd edilir. Ötən il 100 illiyini qeyd elədik 2018-ci ildə. Azərbaycan Dövlət Pedagoji İnstitutu təsis edilib 1921-ci ildə. Beynəlxalq televiziya təşkilatı fəaliyyətə başlayıb 1954-cü ildə və 1990-cı ildə həccə ziyarətə gedənlər, o vaxt yəqin ki, xatırlayanlar olar, tuneldə bir faciə olmuşdu.
1426 insan həyatını itirmişdi. Sonra bu Ərəfədə olub Türkiyənin Sivas şəhərindəki Madimak otelində terrorçuların yanğın törətməsi nəticəsində 37 nəfər həlak olmuşdu 1993-cü ildə. Bizdə müharibə getdiyinə görə o qədər də diqqəti çəkmədi Azərbaycanda, çünki bizdə ağır dövrlər idi, o qədər də xatırlanmır. Türkiyədə Nəhəng Sultan Mehmet Körpüsü açılıb 1988-ci ildə, iyulun 3-ü 1988-ci ildə. O vaxt 92-ci ildə Azərbaycan Xalq Cəbhəsinin hakimiyyəti dövründə milli ordumuz Tərtərlə Kəlbəcəri birləşdirən və Qarabağda ən böyük, Dağlıq Qarabağın ən böyük rayonu olan Ağdərəni azad eləmişdi. Çox böyük qüruru idi. Təəssüf ki, axıra qədər saxlaya bilmədik. 4 iyulda Məkkə və Mədinə şəhərləri Osmanlıların idarəçiliyinə keçib 1517-ci ildə. Yəni, bu da yadda saxlanmalı tarixdir. Söhbətimin əvvəlində yeni yaranmış dövlətlərdən bəhs elədim. Yəni, dünyanın ən super ölkəsi, super gücü olan Amerika Birləşmiş Ştatları da öz istiqlaliyyətini bu dövrdə, yəni xərçəngin iyula düşən dövründə 4 iyulda elan edib 1776-cı ildə. Bunu da yadda saxlamaq lazımdır hər ehtimala qarşı. Hatay dövlətinin məclisi səs çoxluğu ilə Türkiyə dövlətinə birləşmə qərarı verir və birləşir 1939-cu ildə. Bu hadisəni də çox insanlar bilmir. Yəni, Hatay deyəndə düşünürlər ki, yəni, əvvəldən Türkiyənin nəzdində olan bir şəhərdir, bir bölgədir. Amma bildirim ki, 1939-cu ildə birləşdirilib. Litva tarixində ilk və yeganə kral, Litva dövlətinin yaradıcısı Mindaugasın tac qoyma mərasimi keçirilib 1253-cü ildə. Elə həmin günü də 6 iyul 1253-cü ili ölkədə dövlət bayramı kimi qeyd edirlər, dövlət bayramı kimi. SSRİ də bu dövrdə yaranıb 1923-cü ildə. Bir sevindirici bir xəbər də var ki, yəni Azərbaycana aiddir. Bu, dünyada ilk elektrik qatarı hərəkət edir. Dünyanın ilk elektrik qatarı, bu da xoşbəxtlikdən Azərbaycan bəxtinə çıxıb. Həmin gün qatar Bakı Sabunçu xətti ilə reysə çıxıb. Bu, dünyada ilk elektrik qatarı olub. Tarixi bir daha deyirəm, 6 iyul 1926-cı ildə. Azərbaycan tərkibində Dağlıq Qarabağ Muxtar Vilayətin yaradılması da 1923-cü ildə təəssüf ki, bu dövrə düşür. Təsəvvürün SSRİ-ni elan edirlər, ertəsi gün, bir gün sonra Dağlıq Qarabağ Muxtar Vilayəti yaradılır. Bu, çox dəhşətli bir şeydir. Və bayaq dedim, Ağdərə rayonunun azad olunmasını dedim. Düz bir il sonra, bir il bir gün sonra yenidən Ermən-Rus hərbi birləşmələri Ağdərə şəhərini, Ağdərə rayonu əlimizdən aldılar. Əl-Qaida terror şəbəkəsi London metrosunda 52 nəfərin ölümü ilə nəticələnən 4 partlayış eyni vaxtda törədib. Bu da yaxın tarixdə 2005-ci ildə. Paris şəhərinin əsası qoyulub 1951-ci ildə. İngiltərə Hollandiyaya müharibə elan edib 1652-ci ildə, çox dəhşətli müharibə olub bu, yəni tarixi oxuyanlar bilir. Türk dünyasının sarsılmasına səbəb olan Çaldıran döyüşü başlayıb, o da bu dövrə düşür, çox təəssüf ki, 1514-cü il. Misir İngiltərə tərəfindən işğal olunub, deyəsən Misirin bəxti gətirmir, çünki əvvəldə də qeyd olunur ki, bu dövrə düşüb Napoleon Bonapartın Fransa sərkərdəsi, Fransalı sərkərdə, o da Misiri məhz bu xərçəng bürcə rəfəsində işğal edib İngiltərədə. Amma İngiltərə çox zor olardı, 1882-ci il, təxminən 60 il, 70 il sonra. Serblər yaxın tariximizə, çox uzaq olmayan tarixə düşən, Serblər Srebrenitsada 8000 nəfəri qətlə yetirib 1995-ci ildə. Sonra 12 iyul 1953-cü ildə Sovet Azərbaycanının başçısı Mir Cəfər Bağırov vəzifəsindən azad edilib və dərhal məhkəməyə cəlb olunaraq edam hökmü verilib. Deyilənə görə edam hökmü icra olunmayıb, amma bu nə dərəcədə doğrudur, hələ heç kim bilmir. Təbriz şəhəri Farslar tərəfindən işğal edilib 1534-cü ildə.
Çaldıran döyüşündən təxminən 20 il sonra farslar bunu fürsət bilib, Azərbaycan və türklərin, Osmanlının zəifliyindən istifadə edib, yorulmasından istifadə edib, dərhal işğal eləməyə başlayıblar. Ondan sonra bizim də tarix öz əleyhimizə dönüb 1534-cü ildən. Rusiyada ilk telefon stansiyası işə salınıb 1882-ci ildə. Uruguayda futbol üzrə ilk dünya çempionatı keçirilib 1930-cu ildə. Yəni futbol sevərlərin nəzərinə çatdırım ki, ilk dünya çempionatı 1930-cu ildə Uruguayda keçirilib. Bəzən belə mübahisə olur ya Viktorina kimi suallara düşür. Bəzən bilmirlər. Yəni yadda saxlamaq, bir yerə dediklərimi qeyd etmək yaxşı olardı. Həzrət Peyğəmbərimiz Meyrac edib 620-ci ildə, miladi tarixlə 14 iyulda. Fransanın milli bayramı da bu dövrə düşür. Yəni Bastiliya qalasının alınması ilə bağlı 1779-cu ildən bu qeyd olunur bu günə qədər. Özdə təmtəraqla qeyd olunur. Azərbaycanda səfiri səviyyəsində çox gözəl qeyd olunur. Heydər Əliyev Azərbaycan Sovet Respublikasına rəhbər təyin olub 14 iyulda 1969-cu ildə. Amerikada ilk atom bombasının sınağı keçirilib 1945-ci ildə. SSR-nin Soyuz, Amerikanın Apollon kosmik gəmiləri göydə, kosmosda birləşiblər 1975-ci ildə. İlk dəfə bu iki kosmik gəminin birləşməsi olub. Azərbaycan Xalq Cəbhəsi özünün ilk təsis konfransını da bu dövrdə keçirib. Konfrans iştirakçılarının səs verməsi nəticəsində Əbülfəz Elçibəy sədr seçilib. Bu olub 1989-cu ildə, yəni 40 il öncə. Yəqin ki, onu qeyd eləmək yaxşı olardı. Yekaterinburqda Ural Vilayət Şurasının hökmü ilə Rusiyanın sonuncu imperatoru 2-ci Nikolay ailəsi ilə birlikdə güllələnib 1918-ci ildə. Uşaqların sevimli əyləncə məkanı olan, bütün dünyada məşhur olan Disneyland parkı açılıb 1955-ci ildə. Yəni Kaliforniyanın Anaheim şəhərindədir bu, bilməyənlər üçün deyirəm. Kaliforniyanın Anaheim şəhərində Disneyland parkı açılıb 1955-ci ildə. Təbrizdə Səttarxan inqilabının qələbə çalması da 1908-ci ildə. Xərçəng bürcünün bu dövrünə düşür. İran-İraq müharibəsi də başa çatıb 1988-ci ildə. Buxara əmiri Topal Teymur, Teymur Lənk Ankaranı tutub 1402-ci ildə. Və sevindirici bir xəbərdə qırğına məruz qalan Şamaxını Osmanlı Azərbaycanlı ordusu, İslam Türk ordusu azad edib Şamaxını 1918-ci ilin 20 iyulunda. Çox ağır döyüşlər gedib ki, dərhal Bakıya çata bilməyiblər. Bakıya bir də bildiyiniz kimi sentyabrın 15-i çatıb Bakını da xilas ediblər. Amma orada çox ağır döyüşlər gedir, hər iki tərəf itki çox verir. Türk ordusu Kıbrıs'a girib 1974-cü ildə. Bəzən işğal deyirlər, amma Yunanistan tərəfi qərar vermişdi ki, bir nəfər türk də qalmamalıdır adada və orada da az qala adanın yarıya qədəri türklər idi və bunun qarşısını almaq üçün, bu soyqırımın, qətliamın qarşısını almaq üçün türk ordusu hücum edib öz vətəndaşlarını, öz soydaşlarını qorumaq məcburiyyətində qaldı və Kipir adası, Kıbrıs deyək, Kıbrıs iki yerə bölündü. Şimali Kipir türk cümhuriyyəti oldu, Cənubi Kipirdə Yunan belə deyək ki, torpağı, ərazisi kimi qaldı. Atlantada keçirilən, yəni Amerikanın Atlantasında keçirilən olimpiya oyunlarında Azərbaycan müstəqil dövlət kimi ilk dəfə komanda şəklində iştirak elədi 1996-cı ildə. Bundan biz qürur duyuruq, çünki ilk dəfə olaraq Amerikada yarışda dünyanın göz önündə canlı yayımda Azərbaycan bayrağı meydanda nümayiş etdirilib, göstərildi. Baltikyanı dövlətlər Sovet ordusu tərəfindən işğal olunub 1940-cı ildə müharibə öncəsi. Bu da Xərçəng bürcünün dediyimiz dövrünə təsadüf eləyir.
son günlərinə, daha doğrusu. Bir sensasiyalı xəbər də, yəni elm üçün, kosmik aləm üçün maraqlı bir hadisə də Amerika Birləşmiş Ştatları astronavtlarının dünyada ilk dəfə olaraq ay səthinə enmələri bu sıradadır. Yəni ilk dəfə insan ay səthinə enib 1969-cu ildə. Və Xəçəb üzünün sonuncu günü də, iyulun 22-si də bizim üçün, Azərbaycan üçün, xüsusən də biz yazarlar, jurnalistlər üçün əhəmiyyətli hadisə ilə yekunlaşır. Azərbaycan Milli Mətbuatının təməli qoyulub həmin gün. Həsən bəy Zərdabinin təşəbbüsü ilə Əkinçi qəzeti dərcə başlayıb 1875-ci ildə. Yəni bu bugünə qədər və yəqin ki gələcəkdə də Azərbaycan Milli Mətbuatının yaranış günü kimi qeyd olunur. 1928-ci ildə Azərbaycanda Latın əlifbasına keçilməsi də baş verib, o da iyulun 22-sinə düşür. Çünki o vaxta qədər ərəb qrafikalı ədəbiyyatdan istifadə edirdik. Bunda Sovet sistemində qəbul olunmurdu. Çünki dini meyllərə apara biləcəyindən qorxurdular. Ona görə Kiril əlifbasında Azərbaycan özü qəbul eləmirdi. 1928-ci ildə təsəvvürün ki, Sovet SSR yaranandan 5-6 il sonra hamı Kirilə keçsə belə Azərbaycan Latına keçdi. Uzun müddət Latın dilində kitablar çıxdı. Hətta Cəfər Cabbarın əsərlərinin hamısı, şəxsən məndə də bir neçəsi var, Latın qrafikasına çıxmışdı, amma sonra bunun da Türkiyə ilə eyni əlifba daşıyıcısı olduğumuza görə bir-birimizdən yaxın əlaqə yarana biləcək deyə, həm də Avropa əlifbası olduğuna görə yığışdırıb Kirilə keçdilər. Yəni iyul ayının xərçəng bürcü dövründə baş verən hadisələrin ümumi təsvirini sizə çatdırdıq. Amma iyulun 23-dən start götürən şir bürcü isə daha çılğın hadisələrə rəvac verir. Ölkə daxili mübarizələr, hakimiyyət dəyişiklikləri, üsyan və inqilablar, bəzi hallarda isə müharibələr bu dövrdə daha geniş vüsət alır. Qarşılıqlı münasibətlərdə isə daha çox xəyanət və aldanmalar baş qaldırır. Şirin əhatəsində, yəni iyuldan gedir söhbət, yəni 23 iyul, 31 iyul aralığından gedir söhbət. Yəni bu dövrdə əsasən ötkəm xasiyyətli, qürurlu, ədalətli, kütləni idarə edə biləcək adamlar uğur qazanırlar. Bu səbəbdən də gəlin iyulun son 9 günün əhatə edən şir dövranına belə deyək ki, nəzər salaq. Ən birinci, Azərbaycanın çağdaş dövründə ağır bir hadisə kimi, amma düşünürük ki və ümid edirik ki, müvəqqəti ağır tarix kimi Ağdam rayonunun ermənilər tərəfindən, ermən-rus hərbi birləşmələr tərəfindən işğal olunması gəlir 1993-cü ildə, təbii ki, bilirsiniz. Sonra Misirin turizm şəhərlərində terrorçuların törətdiyi 3 partlayış nəticəsində 200-ə yaxın insan həlak olması 2005-ci ildə, o da bu dövrə düşür. 80 min evin məhv olması ilə nəticələnən dəhşətli İstanbul yanğını da bu ərəfədə baş verib 1660-cı ildə. Yəni bu bütün tarix kitablarında ən dəhşətli faciələr siyasındadır, qəza, təbii fəlakətlər siyasındadır, qəzalar daha doğrusu. İran şahzadəsi Abbas Mirzə 1826-cı ildə Şuşanı tutub, həmçinin İngiliz qoşunlarının Bakıya daxil olması da bu dövrə düşür 1918-ci ildə. 1953-cü ildə Kubada Fidel Castro, Castro'nun rəhbərliyi ilə üsyan başlayıb və o hakimiyyətə gəlib, kommunist sistemli bir hakimiyyət qurub və təəssüf ki, bu günə qədər də davam edir. Rus çar ordusunun Bakını işğal eləməsi də bu dövrə düşür 1723-cü ildə. Gəncədə ruslar əleyhinə üsyanın baş verməyi 1826-cı ildə bu dövrə düşür. Naxçıvanda Sovet rejiminin yaradılması 1920-ci ildə yenə bu dövrə düşür. İran-İraq müharibəsinin başlanması 1980-ci ildə yenə də həmin dövrə düşür. Ən dəhşətlisi isə Birinci Dünya Müharibəsinin başlanmasıdır. 28 iyul 1914-cü il. 1808-ci ildə Sultan Səlim, Səlimin şəhid edilməsi də bu dövrə düşür. Yəni bu Sultan Səlim Şah İsmayıl Xətai ilə vuruşan deyil. O nəsildən olan sonraki.
Yəni üstündən 300 il, 300 ilə yaxın vaxt keçəndən sonra hakimiyyətdə olan Sultan Səlim xandır. Və nəhayət 30 iyulda 1918-ci ildə əsasən ermənilərdən ibarət olan Bakı kommunası qoşunları milli orduya məğlub olub. İyulun sonu Nişbin sonuqla bitir. Onlar çox müqavimət göstərdi ki, Bakını erməniləşdirsinlər, amma ordumuz onları yerində oturtdu, belə deyək. Məndən bu qədər, diqqətinizə görə sağ olun. Dəfələrlə qulaq asın ki, bəzi şeyləri qeyd eləyəsiniz. Yəni, övladlarınız, gələcək nəsillər oxusun, bilsin, eşitsin, qeydlər eləsin öz üçün. Sağ olun, var olun.